Mübariz Məsimov sizə niyə bu qədər maraqlı olmalı ki? Adam oturub xaricdə pul qazanır, iş adamıdır, 100 qazanır, milyon qazanır ondan sizə nə? Niyə narahatsız? Və ən maraqlı buldu ki, demək, həmin bir 50 dəqiqəli müsahibədə Mübariz Məsimovla bağlı suala başlayır, Eynula Fətullayev. Mehmet Ağara müraciət edir ki, düzdür, böyük bir qlobal problemlerden danışdıq, türkçülükdən danışdıq, böyük bir nelerdense danışdıq, ama bu sualı sizə ünvanlamağa biraz özümə yaraşdırmıram. Ki sən Mübariz Məsimovun adına gedibsən ora və ağlınız gəlib ki, Mübariz Məsimovun bir cümləsi gündəm dəyişir. Ona da səbəb, Mübariz Məsimovun qazandığı o sevgidir, xalq sevgisidir. Mübariz Məsimov həmişə dövlətin yanında olub, prezidentinin yanında olub. Dövlətinin özünə belə yardım edib, təkcə şəxslərə, vətəndaşlara deyil. Amma siz Mübariz Məsimovu gündəmə gətirməklə özünüz də gündəmdə qalmaq istəyirsiniz. Mehmet Ağarla bağlı, əziz tamaşaçılar, Mehmet Ağar o suallardan qaçdı. Və ağıllı adamdı, qaçdı. Yəni orada bir ifadə işlətdi. Düzdür, mən bunu bu efirdən demək istəmirəm. O ifadə yəni mənim leksiyonuma yad olan ifadədir. Və elə onu qəlpə kimi deyirəm ki, o qəlpə elə Fətullayevin özünü tutdu. Ki mən bu nəysə deyə bilmirəm. Yəni ona əvəzləyəcək bir söz də demirəm, onu efirdən dedilər ki, mən falan peşənin sahibi deyiləm. Yəni siz məni bu mövzulara çəkib aparmayın. Mən sizin mövzularınızın qurbanı olan deyiləm. Bir deyim var, əziz tamaşaçılar. Deyir ki, ya ovçu ol, ya ov ol. Ovla ovçunun arasında qalma. Yaxşı misaldır. Bilirsiniz də, ovla ovçunun arasında qalmağın aqibəti nə olur?